Baş verənlər məni çox narahat edir. Mən özümə borc bilirəm ki, bir vətəndaş kimi, bir Azərbaycanlı kimi xalqıma, bu dövləti idarə edənlərə bir daha müraciət edeyim. Siz dövlətimizi çox pis bir məcraya yönəltməkdəsiniz və sonu görünməyən və daha doğrusu sonu faciələrlə bitəcək bir prosesi dərinləşdirirsiniz getdikcə. İstə ki, gec deyil, durmaq lazımdır. Sizin tətbiq etdiyiniz bu mübarizə metodları, yenə dediyim, nə qanuna, nə milli adət-ənənəmizə, nə əxlaqa uyğun deyil. Və bir şey unutmayın ki, gələcəkdə vəziyyət dəyişə bilər və mütləq bu dəyişəcək. Hakimiyyət dəyişə bilər və bu hakimiyyət mütləq dəyişəcək. Hakimiyyət indiki müxalifətin, yəni sizin bu metodları təqib etdiyiniz, alçatdığınız, incitdiyiniz, ləyaqətlərini tapdaladığınız insanların əlini kəsə bilər və bu mütləq belə olacaq. Bax, onda bu gün sizin tətbiq etdiyiniz metodlar sizin özünüzə qarşı tətbiq edilə bilər. Mən bir tarixi faktı xalqıma bildirmək istəyirəm ki, 1992-ci ildə Əfəz Elçibəyin başçılığı altında xalq hakimiyyəti formalaşanda bir çoxları o vaxt tələb etdi ki, Elçibəy hakimiyyətinə qədər xalq hərəkatının iştirakçılarına qarşı qanunsuz hökm çıxaran, qanunsuz hərəkətlər edən hakim və polislər cəzalandırılsın, prokurorlar cəzalandırılsın. Lakin o zaman Əlifəz Elçi bəy belə bir mövqe sərgilədi ki, qətiyyən biz bunu etməməliyik. O vaxt SSRİ var idi. Onlar görə Moskvanın təzyiqi altında bu addımları atmağa məcbur idilər. Biz millətimizi birləşdirmək, ölkədə barış şəraiti yaratmaq üçün mütləq güzəşt eləməliyik. Bu haqlarımızın tapdalanmasına göz yummalıyıq. Çünki onlar bizim qardaş və bacılarımızdır. Görünür, o siyasət səhv olub. Və mən indi buradan həmin o qanunsuz hökm çıxaran hakimlərə və polislərə bildirirəm, bir gün gələcək. Siz qəbul etdiyiniz bu qərarlara və etdiyiniz hərəkətlər görə peşman olacaqsınız və mütləq və mütləq cəzalandırılacaqsınız. Sizə yuxarıdan verilən bu qanunsuz tapşırıqlara tabi olmayın, əməl etməyin. Əslən vətənlər, siz